Avropa ölkələrində yoluxmalar artsa da, karantin sərtləşdirilmir. Azərbaycan isə geriyə doğru irəliləyir. Ölkədə avqustun 1-nədək xüsusi karantin rejimidir, iyulun 5-nədək isə SMS-lə küçəyə çıxmaq icazə verilir. Ancaq məsələ burasındadır ki, əksəriyyət sərt karantin rejiminin tələblərinə əməl etmir. İnsanlar küçələrdə, yollarda, parklarda, marketlərdədir. Bir çox vətəndaş gündə 2 SMS yazaraq hərəkət sərbəstliyi icazəsini alır. Bu halda 2 həftəlik karantin rejiminin bir əhəmiyyəti qalırmı? Həkimlər, ekspertlər də operativ qərargaha tənqid edərək atılan addımların effektiv olmayacağını söyləyirlər. Hətta professor Adil Qeybulla bildirmişdi ki, 2 həftəlik sərt karantin rejimi ilə müsbət nəticə əldə etmək mümkün olmayacaq. Müsavat.com xəbər verir ki, Respublikanın baş infeksionisti Cəlal Sayev isə bildirib ki, Avropa ilə Azərbaycanı eyniləşdirmək olmaz. Onun sözlərinə görə qoca qitədə hazırki situasiya sərhədləri açmağa, karantini yumuşatmağa imkan verir. Azərbaycanda isə gedişat xoşa gələn deyil və Avropa kimi addımlar atmaq üçün hələ tezdir. Ümid edirəm ki, iyulun 5-dən sonra sərt karantin rejimi tətbiq etməyə ehtiyac olmayacaq. Amma biz yoluxmanın sayına baxmalı, gedişatı izləməli, təhlil aparmalıyıq. İndidən demək olmaz ki, bu 2 həftədə hər şey yaxşı olacaq. Çünki insanlar səhlənkarlıq edir, maska taxmırlar, yas yerlərində toplaşır, sərt karantin olsa da küçələrdə, parklarda gəzirlər. Nə qədər söyləmək olar ki, lazımsız yerə küçəyə çıxmayın. Yoluxmanın artmasına səbəb olan amillər bunlardan ibarətdir. Əgər tövsiyələrə əməl edilsə, onda azalma olar. Cəlal Sayev hələ də virusa barmaq arası baxanların olduğunu və bu səbəbə qurunun oduna yaşın da yandığını söylədi. O, insanların məsuliyyətsizliyinə nə ad verməli olduğunu bilmir. Prezident neçə dəfə xəbərdarlıq edib. Özü, xanımı, nazirlər maska taxırlar, cəmiyyətə nümunə göstərirlər. Amma ən çox cavanlar buna biganə yanaşırlar. Gənclər bu xəstəliyi ağır keçirmirlər. Amma digər yaş qruplarını nəzərə almalıdırlar. Cəlal Sayev karantin tələblərinə əməl olunmasa, yoluxmanın artacağını açıqladı. Onun sözlərinə görə xəstəxanalarda artıq yer yoxdur. Yüngül xəstələr ev şəraitində müalicə olunurlar. Baş infeksionist uşaqlarda koronavirusa yoluxmanın az olduğunu bildirdi. Amma uşaqları qorumaq lazımdır. Bu, əsas vermir ki, uşaqlarda yoluxma faizi azdırsa ki, yeni qaydalara əməl etməsinlər. COVID-19 pandemiyası dövründə dünyada, o cümlədən Azərbaycanda 5G texnologiyasının bu xəstəliyin daha çox yayılmasına səbəb olduğu barədə fikirlər səsləndirilir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən verilən məlumata görə 5G yeni 5-ci nəsil internet texnologiyasıdır. Bu texnologiya bizi super sürətli və kəsintisiz internetlə təmin edir. Belə ki, 5G texnologiyasında tətbiq edilən radio tezliklər ionlaşdırılmayan radiospektr diapazonunda yerləşir. Yanlaşdırılmayan radio tezliklərin insan sağlamlığına təsirləri mütəmadi olaraq beynəlxalq institutlar tərəfindən tətbiq edilir. Nazirlikdən bildirilib ki, Azərbaycanda 5G texnologiyası tətbiq olunmur. Sadəcə bir müddət öncə Bakutel 2019 çərçivəsində 5G pilot layihə olaraq paytaxt Bakıda qısa zaman kəsiyində test edilib. Ötən həftədə sərtləşdirilmiş karantin rejimi ilə bağlı vətəndaşların rayona getməməsi üçün müraciət etmişdim. Fed.az xəbər verir ki, bunu ötən gün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konfransında Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev bildirib. Kamran Əliyev deyib ki, ancaq buna baxmayaraq rayonlara axın olub. Onların əksəriyyəti postlardan geri qaytarıldı. Bəziləri torpaq yolla keçməyə cəhd etdi və buna nail oldu. Artıq texniki vasitələrdən istifadə etməklə bu kimi halların da qarşısını almağa çalışacaq. Əgər bir postdan keçən avtomobil digər posta görünməyəcəksə, deməli torpaq yola keçib və həmin avtomobillər onların sürücüləri aşkarlanacaq. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi qeyd edib ki, Nazirlər Kabinetinin qərarı ilə bir sıra xidmət sahələrinin fəaliyyətini icazə verilib. Bu da müəyyən sayda avtomobilin sərbəst hərəkəti deməkdir. Ümumiyyətlə onu da deyim ki, hərəkətinə icazə verilən şəxslərin ezamiyyə vərəqi olmalıdır və ezamiyyə vərəqi olmayanlar postlardan buraxılmayacaq. Ezamiyyəyə gedənlər də avtomobildə ailə üzvlərini aparmağa cəhd etməsinlər. Yol polisinin cərimə yazmağına etiraz edərək, onunla mübahisə edən şəxs qanunsuz hərəkətlərə yol verdiyi üçün həbs edilib. Qobustan rayon məhkəməsinin hökmü ilə Dəmirov Bəhram Yaylağalıoğlu İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə təqsirli bilinərək 10 gün müddətinə inzibati qaydada həbs edilib.
Məlumata görə, Bəhram Dəmirov 18 iyun 2020-ci il tarixdə Qobustan şəhərinin Şikarov küçəsində xidmətdə olan yol patrul xidmətinin inspektoru ilə mübahisə yaradaraq polis əməkdaşlarının qanunlu tələblərinə tabi olmayıb. Sonra isə polis əməkdaşını təhqir edib. Hadisənin səsli görüntüləri əks olunan disk iş materiallarına əlavə edilib. İş materiallarında göstərilir ki, inspektor Məmmədəli Rəcəbov sürücü Bəhram Dəmirovu təhlükəsizlik kəmərini bağlamadığı üçün saxlayıb. Sürücü əvvəlcə sənədləri vermək istəməsə də, sonradan sənədləri polis əməkdaşına təqdim edib və şəhərin içərisində heç kimin kəmərdən istifadə etmədiyini deyib. Məlumata görə barəsində protokol tərtib olunduqdan sonra Bəhram Dəmirov küçədə polislərə söyüşlər söyməyə başlayıb. Polis əməkdaşlarının onun nizam-intizama dəvət etmələrinə baxmayaraq, Bəhram Dəmirov onların qanunlu tələblərinə tabi olmayıb. Daha sonra o, avtomaşınına əyləşərək həmin ərazidən uzaqlaşmağa çalışıb. Hadisə yerinə əlavə polis əməkdaşları çağırılıb və sürücü saxlanılıb. Qərardan narazı qalan Bəhram Dəmirov apellyasiya şikayəti verib. Şikayətə Sumqayıt Apellyasiya Məhkəməsində hakim Elman Rəhimovun sədrliyi ilə baxılıb. Bəhram Dəmirovun vəkili şikayətdə qeyd edib ki, məhkəmə onun barəsində düzgün olmayan qərar qəbul edib. Çünki onu inzibati xəta törətməsini təsdiq edən kifayət qədər sübut yoxdur. Vəkil bildirib ki, hadisənin həmin video görüntüləri də var. Şikayət təmin edilməyib və birinci instansiya məhkəməsinin qərarı qüvvədə saxlanılıb. Qeyd edək ki, həbs edilən şəxs Müdafiə Sənayesi Nazirliyinin əməkdaşıdır. Daxili İşlər Nazirliyi bu günlərdə polisləri təbrik etmək məqsədi ilə video çarx hazırlayan bir qrup gənc müğənni ilə bağlı sosial şəbəkələrdə özlərinin və ailə üzvlərinin ünvanına yazılmış təhqiramiz şərhlərlə bağlı hərəkətə keçib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, əsassız olaraq təhqirə məruz qalanların müraciətləri əsasında sosial şəbəkələrdə insanları aşağılayan, onların şərəf və ləyaqətlərini təhqir edənlərin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində Nazirliyin aidiyyatı qurumları tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Bu tədbirlər nəticəsində sosial şəbəkələrdə təhqiramiz şərhlər yazanların şəxsiyyətləri müəyyən edilərək saxlanılıblar. İnzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə onların hər biri barəsində protokol tərtib edilərək yol verdikləri hərəkətlərə hüquqi qiymət verilməsi üçün məhkəmələrə göndəriliblər. Məhkəmədə verilən qərarlarla onların əksəriyyəti barəsində inzibati həbs, bəziləri barəsində isə cərimə qərarları tətbiq edilib. Öz yol verilməz hərəkətləri ilə vətəndaşların haqlı narazılığına səbəb olanlar tapılıb, məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər hazırda da davam etdirilir. Odur ki, vətəndaşlarımıza, xüsusən gənclərimizə tövsiyə edirik ki, sosial şəbəkələrin onlara verdiyi, yaratdığı imkanlardan öz dünya görüşlərini, bilik və savadlarını artırmaq üçün istifadə etsinlər. Başqalarının şərəf və ləyaqətinə toxunan, aşağılayan statuslar, şərhlər yazmaqdan çəkinsinlər. Əvvəla başqasını söymək, təhqir etmək bir millət olaraq bizim mentalitetə yaddır. İkincisi də belə hərəkətlərə yol verən şəxs qanun qarşısında məsuliyyət daşıyır. Odur ki, hər birimiz rastlaşdığımız və ya narazı qaldığımız hər hansı bir məsələnin söyüş və təhqirlə deyil, yalnız hüquqi müstəvidə həllinə nail olmalıyıq. İnsanlarda stres, yuxusuzluq, əsəbi gərginlik yüksək səviyyəyə qalxıb. Üstəlik havalar dəyişkən keçdiyi üçün gündüzlər özlərini yorğun, ümumi zəif, halsız, hətta hava çatışmazlığı hiss edə bilərlər. Bu, koronavirusun əlamətlərini xatırladır deyə insanların narahatlığı və qorxusu artır. Zatən Azərbaycanda 70% insanı dindirən kimi deyirdi ki, məndə nevroz var. İndi o nevrozların halını təsəvvür edin. Hamı gündə bir neçə dəfə temperaturunu ölçür, heç kimi qınamıram. Əlbəttə, 37 dərəcə temperatur görən kimi bəzilərini az qalır infarkt vura. Pravda.az xəbər verir ki, bu sözləri tanınmış həkim, anesteziyoloq, reanimatoloq Şahin Məmmədov deyib. Həkim bildirib ki, bədən hərarəti insanın yaşından, çəkisindən, cinsindən, əlavə xəstəliklərindən, maddələr mübadiləsinin sürətindən, istəyi dərmanlardan, yediyi yeməklərdən, qəbul etdiyi maye miqdarından asılı olaraq hətta günün müxtəlif saatlarında dəyişir. Qadınlarda həm menstruasiyadan əvvəl, həm menstruasiya vaxtı, həm də ondan sonra temperatur normal olaraq yüksək ola bilər. Həm kişilərdə, həm də qadınlarda günün səhər saatlarında hərarət ən aşağı günortadan keçdikdən sonra normal olaraq ən yüksək olur. Sizin hərarət saat 17:00-da 37.3 göstərirsə, bu tam normal haldır. Ümumiyyətlə, hərarət ağızda ölçülməlidir. Termometr dilin altına qoyulmalıdır. Əlbəttə ki, termometrlər müxtəlifdir. Hərəsinin öz üstünlüyü və çatışmazlığı var. Böyük mövzudur. Gələcəkdə bu mövzuya toxunaram, deyə həkim bildirib.
Ağızda ölçülən temperatur 38 dərəcə göstərməlidir ki, qızdırma var deyək. Əslində, hələ böyüklərdə 38.3-dür. Mən biraz azaldıram ki, ehtiyatlı olsunlar. Qoltuq altında isə 37.5-dən yuxarıdırsa diqqət tələb edir. Bu rəqəmlərdən aşağı olan hərarət qızdırma sayılmır. Heç bir klinik əhəmiyyəti yoxdur. Alında, lazerli ölçülən termometrlərdə isə siqnal 37.7-də olmalıdır. Bəzən deyirlər ki, ay həkim, məndə neçə gün 37.3 temperatur oldu. Bunun səbəbi nə idi? Yuxarıda yazdıqlarımı oxuyun. Əlavə edim ki, biz insanlar hər gün əhəmiyyətsiz, müalicəyə ehtiyac olmayan çoxsaylı xəstəliklərə tutuluruq və öz-özümüzə sağalırıq. İyunun ortalarından başlayaraq ölkəmizdə COVID-19'a yoluxma halları çoxalıb və bu, hökuməti ciddi narahat edir. Ötən gün Başnazir Ələsədovun sədrliyi ilə keçirilmiş video müşavirədə ölkəmizdə pandemiya ilə mübarizəyə dair son vəziyyət müzakirə olunub. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verilib. Müzakirədə Azərbaycan Respublikası Prezidentinin İqtisadi Məsələlər üzrə Köməkçisi Şahmar Mövsümov, Birinci Vitse Prezidentinin Köməkçisi Andrey Spilin, Səhiyyə Naziri Oktay Şirəliyev, Səhiyyə Nazirinin Muavini Viktor Qasımov, İcbari Tibbi Suğorta Agentliyinin Sədri Zaur Əliyev, Sumqayıt Şəhər İcra Hikmətinin Başçısı Zakir Fərəcov, Gəncə Şəhər İcra Hikmətinin Başçısı Niyazi Bayramov, Masallı Rayon İcra Hikmətinin Başçısı Şahin Məmmədov, Cəllabad Rayon İcra Hikmətinin Başçısı Namiq Zeynalov, həmin şəhər və rayonların baş həkimləri, habelə Bakı şəhərinin koronavirus xəstələrinin müalicəsinə cəlb olunmuş 4 böyük xəstəxanasının rəhbərləri iştirak ediblər. Qeyd olunub ki, iyunun ortalarından başlayaraq ölkəmizdə COVID-19'a yoluxma halları çoxalıb və bu hökuməti ciddi narahat edir. Başnazir Ələsədov qeyd edib ki, Prezident İlham Əliyev Gəncə şəhərindəki çıxışı zamanı ölkəmizdə pandemiya ilə mübarizənin milli təhlükəsizlik məsələsi olduğunu bildirib və bu işi dövlətin ən mühüm prioriteti elan edib. Başnazir qeyd edib ki, karantin rejiminin tətbiqindən sonra ötən dövr ərzində görülmüş işlərin nəticəsində xəstəliklə mübarizədə müsbət tendensiya müşahidə olunmaqdadır. Ancaq biz arxalanlaşmamalıyıq və çarpayların sayının artırılması, maddi-texniki bazanın gücləndirilməsi işini sürətləndirmək lazımdır. Müşavirədə problemlər də müzakirə olunub və Baş nazir müvafiq tapşırıqlar verib.